Aziz Azərbaycan xalqı, aziz Sabirabadlılar, hər birinizi yenidən görməyə çox şadam və bu çətin günlərdə hər birinizə möhkəm can sağlığı arzulayıram. Hər birinizə çağırış edirəm ki, gəlin birlikdə həmrəy olaq. Bugünkü canlı yayımın mövzusu ilk hesabatımdır. Mən hesab edirəm ki, millət vəkili gərək fəaliyyətində şəffaf olsun. Millət vəkilinin fəaliyyətində hesabatlı olsun. Və bununla əlaqədar olaraq qərara gəldim ki, Milli Məclisdə fəaliyyətimizlə bağlı sizə məlumat verin. Biz Milli Məclisdə millət vəkilləri hansı işlər görürlər? Bildiyiniz kimi, Milli Məclisdə fəaliyyətimiz zamanı bizim müəyyən işlərimiz seçicilərlə olsa da, eyni zamanda qanunvericilik hakimiyyətinin təmsilcileri olaraq biz parlamentdə qanun layihələrinin qəbulunda, hazırlanmasında aktiv iştirak edirik. Bu günləri parlamentin növbəti plenar iclası baş tutdu və plenar iclas çərçivəsində bir sıra qanunları qəbul etdik və onlardan hansılar ki, ictimai maraq kəsb edir, mən bir neçəsini sizə məlumat vermək istəyirəm. Birinci qanun layihəsi Azərbaycan Respublikası vətəndaşlarının 2020-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırışma müddətinin uzadılması haqqında qanun layihəsidir. Bildiyiniz kimi il ərzində 4 dəfə çağırış olur və bu çağırışın müddəti də bu dövr üçün nəzərdə tutulan çağırışın müddəti aprelin 1-dən 31-nə dək olan müddətdir. Lakin koronavirusla bağlı əlaqədar olaraq koronavirus təhlükəsinin ordumuzda yayılmasının qarşısının alınması məqsədilə çağırış müddəti mayın 31-nə dək uzadılır. Yəni hərbi çağırışa, hərbi xidmətə getməli olan şəxslər aprelin 31-nə dək deyil, mayın 31-nə dək onların möhlət hüququ olur ki, həmin müddətə qədər hərbi xidmətə getsinlər. Digər məsələ isə tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi haqqındadır. Deməli, tibbi sığorta haqqında bildiyiniz kimi artıq 2020-ci ildən icbari tibbi sığorta Azərbaycanın bütün inzibati ərazilərinə tətbiq olunmalı idi. Tibbi sığorta haqqında qanuna əsasən. Lakin koronavirusla əlaqədar olaraq icbari tibbi sığorta agentliyi eyni zamanda bütün səhiyyə resurslarımız koronavirusa qarşı mübarizəyə bütün resurslara sərf edilibdir. Ona görə də bütün bunları nəzərə alaraq tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda nəzərdə tutulmuş qaydada İcbari tibbi sığortanın ölkə üzrə inzibati ərazi vahidlərində mərhələli şəkildə tətbiq olunmasına dair bir sıra çətinliklər yaranıbdır. Bir halda ki, biz bütün həkimlərimiz, bütün səhiyyə koronavirusa qarşı mübarizə aparır və ona görə də icbari tibbi sığortanın bütün Azərbaycanı əhatə etməsində müəyyən problemlər yarandığını nəzərə alaraq, ona görə bu müddət bir il müddətinə uzadılır. Yəni artıq 2021-ci ilin sonuna qədər icbari tibbi sığorta sistemi bütün Azərbaycanda tətbiq olunacaq. Növbəti qanun layihəsi isə üç qanundur və həmin qanunlar mahiyyət etibarilə bir-birinə bənzəyir. Birinci qanun layihəsi Milli Məclisin deputatının statusu haqqında, İkinci qanun Milli Məclisin daxili nizamnaməsində və Milli Məclisin komitələri haqqında Azərbaycan Respublikasının qanunlarına dəyişiklik edilməsi haqqındadır. Deməli, qeyd edilir ki, epidemiya əleyhinə rejim, sanitariya gigiyena və karantin rejimlərinin tətbiqi ilə əlaqədar məhdudlaşdırıcı tədbirlər Milli Məclisin deputatlarına şamil edilmir. Eyni zamanda Milli Məclisi 42 deputatının müraciəti əsasında Milli Məclisin sədri, Milli Məclisin komitə, komissiya və plenar iclaslarının internet vasitəsilə keçirilməsi barədə sərəncam qəbul edir. Və real vaxt rejimində keçirilən iclaslarda səsvermə deputatların gücləndirilmiş elektron imzaları vasitəsilə həyata keçirilir. Və bilirsiniz, artıq bir sıra hallar ola bilər ki, həmin hallarda səsvermələr və ya Milli Məclisin yığılışması online formada həyata keçirilə bilər. Növbəti qanun layihəsi isə Toponomiya Komissiyasının tərkibinin təsdiq edilməsi haqqındadır. Bildiyiniz kimi Azərbaycanda inzibati yaşayış məntəqələrinə adların verilməsi, dəyişdirilməsi və onlara rəylərin bildirilməsi həmin bu Toponomiya Komissiyası tərəfindən bizə rəylər daxil olur və həmin komissiyanın tərkibi haqqında da Milli Məclisin qərarı qəbul edildi və komissiyanın artıq siz Milli Məclisin saytında bu barədə məlumat var. Həmin saytda siz həmin komissiyanın üzvləri kimlərdir, onlar barəsində məlumat əldə edə bilərsiniz.
Ve bizim benim de üzv olduğum komite Azerbaycan Respublikası'nın Milli Meclisi'nin hüquq seçici ve dövlət quruculuğu komitəsinin deməli baxdığı Milli Meclis'e tövsiyə edilen layihədə şəhər salma ve tikinti məcəlləsinə nəzərdə tutulan dəyişikliklər əlaqədardır. Bilirsiniz ki, ümumiyyətlə tikinti layihələri həmin şəhərin müfəssəl baş planına uyğun olmalıdır. Və Şəhər Salma və Tikinti Məcəlləsi 2013-cü ildə qəbul ediləndə orada həmin bu müddəanla bağlı tələb var idi ki, bu müddəa 2020-ci ildə qanun qüvvəyə minir. Lakin bir sıra şəhər və ərazilər üzrə həmin müfəssəl planlarının hazır olmadığını nəzərə alınaraq, baxmayaraq ki, bu sahədə son 2-3 ildə bir sıra ciddi addımlar atılıbdır, bir sıra şəhərlərin, ərazilərin baş planları artıq hazırdır, amma bir digər şəhərlər var ki, onların müfəssəl planları və ya baş planları hazır olmadığından Şəhər Salma və Tikinti Məcəlləsi təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquq tənzimləmə haqqında Azərbaycan Respublikasının qanununa dəyişikliyidir və dəyişikliyə əsasən bu müddət 1 ildə uzadılar. Növbəti layihə isə inzibati xətalar məcəlləsi haqqındadır. İnzibati xətalar məcəlləsinin 54-cü maddəsinə dəyişiklik edilməsi barədə qanun layihəsi məşruluq haqqında Azərbaycan Respublikasının 4.6-4.8-ci maddələrinin tələblərinin dövlət və yerli nəzarət orqanları tərəfindən pozulması hallarında inzibati xətalar haqqında icraatı prokuror tərəfindən qəbul edilir, başlanılması. Demək, bildiyiniz kimi bizdə məşruluq haqqında qanun qəbul edilmişdir və həmin məşruluq haqqında qanunda deməli, həmin o qanunun tələblərinin əgər dövlət və yerli özünü idarə etmə orqanları tərəfindən pozularsa, həmin o məşruluq qanun tələbləri və bu barədə intizam icraatını artıq dövlət orqanları və yerli özünü idarə etmə orqanlarına münasibətdə prokuror quranları başlayır. Və digər, mən düşünürəm ki, ictimai maraq kəsb edən deməli, qanun layihəsindən də biri ola bilər ki, Böyük Vətən Müharibəsində, Azərbaycan Vətən Müharibəsində qələbənin 75 illiyi ilə əlaqədar olaraq Azərbaycan Respublikasının yubiley medalı haqqındadır. Bu deməli, əsasnamə, ümumiyyətlə layihə Azərbaycan Respublikasının prezidenti tərəfindən göndərilmişdir, onun təşəbbüsü qaydasında. Və bu layihəyə bağlı qeyd eləmək istəyirəm ki, faşizm üzərində qələbənin qazanılmasında Azərbaycan neftinin böyük rolu, böyük əhəmiyyəti olmuşdur. Deməli, həmin zaman Sovet dövləti, Sovet SSR-nin bütün neftinin 70%-nin, benzinin 80%-nin Azərbaycan dövlət tərəfindən təmin edilmişdir və Azərbaycan faşizm üzərində qələbəsində öz töhfəsini vermişdi. Və bununla da əlaqədar olaraq Böyük Vətən Müharibəsində qələbənin, yəni İkinci Dünya Müharibəsində qələbənin 75 illiyi ilə əlaqədar olaraq Azərbaycan Respublikasının yubiley medalı Böyük Vətən Müharibəsi cəbhələrində döyüş əməliyyatlarında iştirak etmiş, faşist işğalçılarına qarşı gizli müharibə aparmış, arxa cəbhələrdə çalışmış, həmin dövrdə SSRİ silahlı qüvvələrinə xidmət etmiş Azərbaycan Respublikasının vətəndaşları, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər təltif edilirlər. Və gördüyünüz kimi bizim fəaliyyətimizin bir istiqaməti də, əsas istiqaməti də qanunvericilik prosesidir. Həmin prosesdə deməli biz qeyd edilən bu qanun layihələrinə komitələr çərçivəsində baxırıq, onları müzakirə edirik və Milli Məclisin plenar iclasına tövsiyə edirik. Və digər işimizlə bağlı olaraq qeyd eləmək istəyirəm ki, hansı ki işimizin əsas hissələrindən birini təşkil edir. Təmsil olunduğumuz rayonun problemləri və həmin rayonda həyata keçirilməsi nəzərdə tutulan tədbirlərlə bağlı fəaliyyətimizdir. Deməli, Sabirabad rayonundan bağlı mən qeyd eləmək istəyirəm ki, artıq rayonun demək olar bütün problemlərini aydınlaşdırmışam, müəyyənləşdirmişəm və rayonla bağlı olaraq artıq yol xəritəsi hazırlanıbdır. Həmin yol xəritəsində hansı məsələlərin həll olunmasından bağlı təkliflər artıq var. Misal üçün, rayonun ən böyük problemlərindən biri kanalizasiya sisteminin olmamasıdır. Və ona görə rayonda kanalizasiya sistemi yenidən qurulmalıdır. Mən ümumiyyətlə birinci rayonun özündən danışıram. Daha sonra mərkəzi stadionun təmiri. 5000-lik stadiondur, 5000 nəfərlik tutumu olan stadiondur. Lakin stadion uzun müddət, 20 ilə yaxın təmirsiz olubdur. Hazırda stadionun təmiri ilə əlaqədar müvafiq tədbirlər görülməkdədir. Deməli, həmin stadion Həmkarlar İttifaqı Komitəsinin balansında olduğundan mən komitənin sədri ilə görüşmüşəm və artıq onlara müəyyən maliyyə yardımı ayrılıb və həmin o maliyyə çərçivəsində stadionun təmiri başlanılmışdır.
Növbəti rayonla bağlı problemlərdən biri isə mərkəzdə təcili tibbi yardım mərkəzinin olmamasıdır. Bilirsiniz, rayondan biraz kənarda çox müasir, çox mən özüm də həmin o tibb deməli klinikada olmuşam. Çox böyük müasir binadır, lakin onun rayondan biraz uzaqdır və rayon sakinləri qeyd ediblər ki, heç olmasa təcili tibbi yardım maşınları və təcili tibbi stansiyası, yardım stansiyası icra hökumətinin arxasında olan binaların ərazisində olan GEM-in yerləşdiyi yerdə həmin onun ikinci mərtəbəsində əgər təcili tibbi yardım mərkəzi orada olarsa daha yaxşı olar. Bu barədə artıq mən öz qeydimi aparmışam. Eyni zamanda Mir İsmail Tağıyevin babasının babası tərəfindən işlədilən və Sabirabadın tək və yeganə olan köhnə hamamın bərpasından bağlı məsələ qeyd olunubdur. Su Qovşan adlı ərazinin abadlaşdırılması və turizm obyektinin yaradılması. Bilirsiniz, Kürdlə ərazinin qovuşması mövzusudur. Mən həmin ərazidə olmuşam Su Qovşanda. Mil Muğan əraziləri birləşir və həmin ərazidə turizm obyektinin yaradılması ilə bağlı mən artıq turizm agentliyi ilə əlaqə yaratmışam. Onların ilkin görüşlər, ilkin müzakirələr aparmışam. Lakin bu koronavirusla əlaqədar olaraq biz həmin qurumun nümayəndələri ilə bir yerə getməli idi, gedə bilmədi. Ümid edirəm ki, yay aylarında biz həmin ərazinə birlikdə baxacaq və həmin ərazinin ilkin layihəsi hazırlanacaq və aidiyyatı qurumlara təqdim ediləcək. Eyni zamanda, misal üçün, kəndlər üzrə, hər kənd üzrə artıq 5 və ya 6 problem müəyyənləşdirilmişim. Misal üçün, Qalaqayın kəndində Əli Qurbanov adına məktəbin yenidən tikilməsi və ya əsaslı təmiri, Kürkəndədə ara yollarının asfalt örtüyünün bərpa edilməsi, Məmişlər kəndində su kanallarının dindən təmizlənməsi, Qəfərli kəndində kənd boyu qaz xətlərinin üzərinin kollarının təmizlənməsi, eyni zamanda Qaralar kəndində Qaralar kənd orta məktəbinin istiliyi probleminin həll olunması, Bulaqlı kənd orta məktəbinin istiliyi sisteminin yaradılması və Bulaqlı kəndin girişindən məktəbə qədər müəyyən ərazi var, 300 metr. Həmin ərazi, deməli, yağış yağdığı zaman çox vaxtlar olur. Mən özüm də həmin ərazi gəzmişəm, olmuşam və o yağış və belə ümumiyyətlə hava yaxşı olmadığı hallarda həmin ərazidə ümumiyyətlə yeriyəndə insanın ayağı palçıq olur, tələbələr, uşaqlar. Mən həmin ərazini görmüşəm və həmin ərazidən bağlı təhkidlər də artıq məndə var. Ümumiyyətlə çoxdur. Misal üçün, Qaraqaşlı kəndində Put Təpəsi adlanan yerdə dizel yanacağı ilə işləyən səyyar su nasosunun quraşdırılması lazımdır. Bildirmək istəyirəm ki, əziz Sabirabadlılar, rayonla bağlı bütün problemlər artıq məndə var. Bilirsiniz, Sabirabadda çox işlər görülübdür, görüləsi işlər də çoxdur. Lakin bu problemlərin həlli ilə bağlı düşünürəm, təkcə Milli Məclisdə çıxışlardan əlavə işçi qaydına, Yerli icra hökumət orqanından, Sabirabadda yerləşən müvafiq dövlət strukturlarından, onlarla görüşlər keçirilməlidir və lazım olarsa Mərkəzi İcra Hökumət orqanlarından görüşlər keçirilməlidir və həlli ilə bağlı təkliflər hazırlanmalıdır. Əlbəttə, mən bura yazdığım bütün problemləri bir ildə və ya qısa müddətdə həll eləmək mümkün deyil. Amma ən azından bizim əlimizdə yol xəritəsi var. Biz hər il müəyyənləşdirə bilərik ki, heç olmasa mən ərazimdə olan 19 kəndi və əsas rayondan, heç olmasa hər il bir və ya iki problem həll olunarsa, 5 il ərzində artıq hər rayonda kifayət qədər problemin həllinə nail olmaq olar. Bu məsələlərdən ümumiyyətlə şikayətlər var. Mən deməli, mənim səhifəmə daxil olan bütün müraciətlərə baxıram, bütün şikayətlərə baxıram. Onlarda bütün hamısı qeydlər aparılır və eyni zamanda artıq ilk dəfə olaraq istəyirəm sizə də bəyan edeyim ki, ictimai köməkçilər sistemi yaratmaq istəyirəm. Hər kənddən və ya 3-4 bir kənd özlərinin arasından seçdiyi bir nəfər, bir şəxs köməkçi kimi seçə bilərlər və mən onlarla birbaşa hər gün təmas şəklində və ya həftədə bir neçə dəfə təmas şəklində işləyə bilərəm. Çünki problemləri mənim 40-41 min seçicim var. Mən mümkün deyil ki, eyni anda bütün seçicilərlə əlaqədə olun və ya bütün seçicilərin problemlərini maraqlana bilim. Ona görə hesab edirəm ki, bu yeni ictimai köməkçi məsələsi bizim üçün çox faydalı olacaq. Digər problemlərlə bağlı da, yəni çoxlu qeyd eləmişəm. Onların, mən hesab edirəm ki, düşünürəm ki, gərək mən bu milli tədbirlər planı, rayonla bağlı tədbirlər planını öz internet səhifəmdə yerləşdirim, Google üzərindən və kimin əlavə qeydləri, təklifləri və hansısa problemin həlli ilə bağlı bir fikri varsa qeyd edə bilər, yəni açıq bir sənəd olacaq. Növbəti məsələ isə koronavirusla bağlıdır. Bildiyiniz kimi,
Koronavirus təkcə Azərbaycanın yox, bütün dünyanın problemidir və Azərbaycan istisna deyil. Və bildiyiniz kimi koronavirus da artıq dünyanın ən inkişaf eləmiş ölkələri, Amerika'da bu dəqiqə hal-hazırda artıq Çin'de keçibdir. Ən çox yoluxma halları olardı, oradadır. İtaliya'da gündə 800-900 nəfər insan həyatını itirir. Mən düşünürəm ki, bizim hökumətimiz vaxtında və çevik addımlar atıbdır, qabaqlayıcı tədbirlər görübdür. Çünki bizim mədəniyyət təbiət etibarilə xarakteristikasına baxanda İtalyanlara bənzəyir. Və bizim ölkəmizdə yoluxmanın və xəstələnənlərin sayının bu qədər minimal olması Azərbaycan Respublikası hökumətinin, Nazirlər Kabinetinin yanında operativ qərargahın uğurudur. Çünki bu məhdudlaşdırıcı tədbirlər vaxtında tətbiq olunduğuna görə artıq bizdə itkilər minimaldır. Amma bununla yanaşı biz gərək öz şəxsi məsuliyyətimiz olsun. Dövlət özlərinə düşən bütün öhdəlikləri yerinə yetirir, ancaq hər bir vətəndaş da gərək özü məsuliyyətli olsun. Düzdür, mənə müraciət olundu ki, bəs Sabirabadda tibbi spiritlər və maskalar məhduddur. Tibbi spiritlərlə bağlı mən maraqlandım. Rayonda yerləşən 13 aptekin demək olar əksəriyyətində var. Maskalar isə yox idi. Bu barədə mən Nazirlər Kabinetinin yanında operativ qərargaha məlumat verdim. Onlar bildirdilər ki, bəli, hər gün müəyyən məhdud sayda, misal üçün, həmin gün mən maraqlandığım gün 800 ədəd və 900 ədəd maska getmişdi, amma bu ölkə əhalisi üçün, həmin rayonun əhalisi üçün çox azdır. Bununla yanaşı qeyd eləmək istəyirəm ki, bəzi tədbirlər var, həmin o tibbi spirtdən də bu maskadan da daha faydalı ola bilər. Misal üçün, mən hazırda Qardiyanda bir məqaləni oxuyurdum. Qeyd edirlər ki, əllərin sabunla yuyulması 20 saniyə. Həmin o spirtdən daha faydalı olur. Misal üçün, izah edin necə? Siz əlinizi spirtləyəndə, misal üçün, müəyyən hissəsini spirtləyə bilirsiniz. Yəni, bütün əlinizin hər tərəfini spirtləmək olmur və spirt adətən sizin əlinizi yumaq imkanı olmadığı halda lazım olur. Və onun da müəyyən dərəcəsi olmalıdır, 60-80% arasında, yəni ki, həmin o mikrobları öldürə bilsin. Amma sabunla əlinizi yuduğunuz zaman 20 saniyə, artıq o köpük əlinizin bütün hər tərəfinə yayılır və həmin o mikrobun ölməsinə kömək edir. Ona görə hesab edirəm ki, vətəndaşlarımız spirt olsa, yəni spirt olmasa da, yəni sabunla daha çox həmin o əllərini yusalar, daha faydalı olar. Tibbi maskalarla bağlı qeyd eləmək istəyirəm ki, artıq mən də mətbuatdan oxudum ki, yeni tibbi maskaların təmin edilməsindən bağlı müəssisə yaradılır yaxın zamanlarda və bu problem artıq olmayacaq. Hər kəs maska ilə təmin olunacaq. Ancaq qeyd eləməliyəm ki, bu maskalar biz özümüz digərlərini yoluxdurmamaq üçündür. Yəni o bizi koronavirüsdən tam da qorumur. Həmin o maskanı biz taxırıq ki, biz asqırdığımız zaman və ya hər hansı bir nəfəs təmas zamanı biz digər insanları yoluxdurmayaq. Ona görə hər birinizi xahiş edirəm ki, sabun hamının evində var. Mütləq gün aşırı, tezdən gün ortaya, evdən çıxdığınız girdiğiniz zaman övladlarınızı və ya valideynlərinizi xahiş edirəm hər birinizi əlinizi sabunla minimum 20 saniyə ərzində isti sudan, ılıq və ya biraz isti sudan yuyun. Daha sonra çalışın ki, evdən kənara çıxmayasınız zərurət olmadığı təqdirdə və bununla bağlı mənə müraciətlər də olur. Misal üçün, beton zavod ərazisində yaşayan Həbibə xanım mənə yazmışdı, bəs düzdür, biz evdən çıxmırıq, amma maddi imkandan bağlı bizim vəziyyətimiz, sosial vəziyyətimiz yaxşı deyil. Qeyd eləməliyəm ki, biz çalışmalıyıq bu bəladan az itkilərlə çıxmaq. Və qısa qeyd eləmək istəyirəm ki, yəni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev bəyan edib ki, bu il və bundan sonraki illərdə bütün sosial öhdəliklər yerinə yetiriləcək. Misal üçün, bir həftə 10 gün bundan qabaq MİDE tərəfindən artıq istismara verilən 3000 mənzilin onun nümunə götürmək olar. Daha sonra Cənab Prezident qeyd elədi ki, bu günləri məcburi köçkünlər üçün rekord sayda 7000 mənzil veriləcək, keçən il 5000 mənzil verilibdir, şəhid ailələr üçün 1500 mənzil olacaq, keçən illəri 4,2 milyon insanı əhatə edən, onların maddi vəziyyətində böyük dəyişiklik yaradan sosial paket, sosial tədbirlər həyata keçirilmişdir və bu tədbirlər bu da davam edəcək. Amma əlbəttə, bu koronavirus müəyyən problemlər yaradır bizim iqtisadiyyatımızda, bütün dünyanın iqtisadiyyatında və bizim iqtisadiyyatda bundan istisna deyil. Ona görə
Gərək biz həmrəy olaq və bu əsas müraciətin də sahibkarlarıdır və sahibkarlardan xahiş edirəm ki, heç bir işçinizi ixtisar eləməyin, işdən çıxartmayın və əlbəttə sahibkar da itkiyə məruz qalır. Amma əmin olun ki, Azərbaycan dövləti bütün sahibkarlara, vətəndaşlarına kömək edəcək, onları darda qoyan deyil. Ona görə yenə hər birinizi həmrəy olmağa çağırıram. Biz koronavirusa qarşı birgə mübarizə apararaq qalib gələcəyik. Eyni zamanda qeyd elədim, yəqin ki, mənə indi suallar olur burada. Misal üçün, Araz Bağırzadə. Sabirabad rayonunda Osmanlı kəndinin məktəbi və məktəb yolu çox bərbad gündədir. Sizə bu haqda müraciət etmişdik. Bəli, mən də bu barədə Osmanlı kəndinlə bağlı mənim dairəmdə deyil, lakin Ramin müəllimə məlumat vermişəm. Sonra Nurlan yazıb, Kamal bəy, əhaliyə maddi yardım edəcəklər, çünki evdə qalmaq üçün maddi dəstək lazımdır və kamdan azad olunmalıdır. Virus bitənə qədər nəzərə alsaq ki, əhalinin bir qismi günəmuz işçilərdir. Mən razıyam Nurlan bəy sizlə, amma yenə də qeyd edirəm. Artıq bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti tərəfindən 1 milyard manat bu koronavirusa qarşı mübarizə çərçivəsində sahibkarlara yardım, vətəndaşlara yardımla bağlı maliyyə yardım ayrılıbdır. Eyni zamanda hazır 4 işçi qrup təkliflər hazırlayır və mən eyni zamanda bütün buradan şəxslərə çağırış edirəm ki, artıq bu hansı təkliflər, hansı yəni tədbirlər olacaqsa, onları dəqiqləşdirəndən sonra ictimaiyyətə məlumat verir. Çünki bəzi hallarda bizim ictimaiyyətdə çaşqınlıq yaradırlar, xüsusilə onlayn TV-lər vasitəsilə. Mən baxdım, analiz elədim özüm, TV-lərdə xüsusilə müxalifətdə, müxalifət TV-ləri hansı ki qeyd edirlər, 10 minlərlə insanlar baxır. Mən o TV-lərdə bir dəfə də maarifləndirici, bəzilərindən nadir hallarda, amma ümumiyyətlə maarifləndirici çıxışlar görmədim. Həmin orada baxarsınız, özünüz də baxsanız, adətən daha çox panika yaratmağa, belə olacaq, belə olacaq və müəyyən problemlər olacaq, daha çox insanları negativ ruhda köçürürlər. Və əlbəttə, müsbət işlər də olur, mənfi də olur, amma hazırki dövrdə gərək müxalifət də həmrəy olmağı bacarsın. Təklifləri varsa, Nazirlər Kabineti yanında operativ qərargah təqdim eləsin, amma bununla yanaşı, gərək onlar öz çıxışlarında və ya onların efir imkanı var, TV vasitəsilə sərbəstdir, azaddır. O çərçivədə, necə ki bizim indi milli televiziyalar eləyir, hər saatdan bir radiolar, müəyyən çox tez bir intervalda. Heç olmasa onlar da bu maarifləndirici tədbirlər, evdə qalmaq, məhdudlaşdırıcı tədbirlərə əməl eləmək, onların özləri evdən çıxa bilmirlər. Həmin o canlı yayım edənlər evdən çıxa bilmirlər. Amma onlar da, mən istərdim ki, bizim vətəndaşlara da, onlar hansı ki baxırlar, orada da bu maarifləndirici tədbirlər, məsələn, əllərini sabunla yuyulmağı, özlərindən qorunmaqla bağlı. Yəqin ki, orada onlar daha yaxşı təcrübə varsa öyrənib, onlar da təklif edə bilərlər, tövsiyə edə bilərlər vətəndaşlarımıza. Ona görə yenə də hər birinizi həmrəy olmağa çağırıram. Mən özüm çox istəyirəm ki, Sabirabada gəlim, ancaq bilirsiniz, Nazirlər Kabineti yanında operativ qərargahın məhdudlaşdırıcı tədbirləri var. Düzdür, bizə aid olmasa da, ancaq biz vətəndaşları, seçicilərimizi bir yerə yığışıb görüşməyimiz müəyyən risk yarada bilər. Ona görə mən demək olar sizinlə daim bu onlayn şəbəkələr üzərindən əlaqədə olacağım və eyni zamanda hər birinizə söz verirəm ki, mən hər ayın sonunda, düzdür, bu birinci canlı yayım ilkdir, yəni mənim müəyyən səhvim olar sözü hesab eləyin, amma ilkdir və bu ilk canlı yayımda əslən parlamentdəki fəaliyyətimizlə tanışdıq, aktual mövzularla bağlı danışdım. Amma növbəti ayların sonunda, konkret olaraq ayın sonunda, ay ərzində sizin millət vəkili kimi hansı işləri görmüşəm, hansı tədbirlər həyata keçirilibdir, kimlərlə görüş keçirilibdir, bu barədə yekun hesabat paylaşacağım. Hər birinizi can sağlığı arzu edirəm və hər birinizə xahiş edirəm ki, həmrəy olaq, zərurət olmadıqca evdən çıxmayın. Çox sağ olun.